Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında xəbərlərin vaxtıdır. Bugün ilaxır çərşənbədir və artıq Novruzu qarşılayırıq. Düzdür, yağış yağır, hava biraz soyuqdur, amma bütün ümidlərimizi qucağımızda saxlayıb baharı gözləyirik. Çünki bahar hər zaman sağlamlıqdır, gözəllikdir və təbiətlə birlikdə olmaqdır. Təbiətə nə qədər yaxın olsaq, bir o qədər sağlam oluruq. Bugün sizə bayram əhval-ruhiyyəli xəbərlər hazırlamışıq. Yaxın əyləşin, izləyin. Studiyada sizinlə mənəm Günel İbadova. Ramazan əlbəttə ki, ayların baş tacıdır. Amma bütün insanlar oruç tuta bilərmi? Məsələn, hamilə qadınlar, gələcək anaların oruç tutmağa, onların səhhətinə, eyni zamanda dölün sağlamlığına nə qədər xeyir və yaxud da ziyan ola bilər? Bu barədə Baku City Hospital-ın mama-ginekoloqı Gülnar xanım Əliyeva danışıb, baxaq görək doktor öz pasientlərinə nə məsləhət görür və hamilə xanımlar, əgər özləri oruç tutmaq istəyirlər, öz iradələrinə güvənirlərsə, bu zaman həkim nə edir? Birlikdə baxaq. Ramazan ayında oruç tutmaq istəyən ana namizədləri üçün hamiləlik zamanı bunun mümkün olub-olmadığı sual altındadır. Hamilə qadınların oruç tutmağı ilə bağlı mama-ginekoloq Gülnar Əliyeva Səhiyyə televiziyasına müsahibəsində danışıb. Ümumiyyətlə, hamiləlikdə oruç tutmaq ilə bağlı müzakirələr hələ də davam edir. Hamiləlikdə oruç tutmağın anaya olan yan təsirləri hansılardır? Ananın qan şəkərinin düşməsi, hamilənin qan həcminin azalması, bədənin susuzlaşması, uzun aclıq müddəti ilə bağlı halsızlıq, ürək bulanma, baş gicəllənməsi, mədə problemləri və s. ananın qanında keton cisimlərinin səviyyəsinin yüksəlməsi, bu da dölün beyninə mənfi təsir göstərir. Bəzi xanımlar həkimin göstərişlərini nəzərə almadan hamiləkən oruç tutur. Bəs bu zaman həkim nə edir? Bununla bağlı da ginekoloq fikirlərini bildirib. Bizim bəzi xəstələrimiz var ki, oruç tutmaqda israrlıdırlar. Bu xəstələrə heç bir məsuliyyət daşımırıq. Bunu qabaqçadan, öncədən özlərinə deyirik. Ramazan və Novruz bayramları münasibəti ilə bütün dinləyicilərimizi təbrik edirik. Bayramlarınız mübarək. Nə yiyirsiz yiyin, yetər ki, imsakda şirniyyat yemeyin. Ona görə ki, gün ərzində bu zaman orucu saxlamaq çox çətin olacaq. Doktor deyir ki, hətta ət də yiyə bilərsiniz. Yenə də Baku City Hospital-ın endokrinoloqu Lalə Alcandan Ramazan günləri ilə, bayram günləri ilə bağlı çox dəyərli məsləhətlərimiz var, birlikdə izləyək. Bu il Növruz bayramı Ramazan ayına təsadüf edir. Milli bayramımızda ənənəvi şirniyyatlar, yüksək kalorili yeməklər bişirilir. Bəs oruç tutanların uzun müddət ac qaldıqdan sonra yağlı yeməklər, çeşitli şirniyyatlarla qidalanması düzgündümü? Bununla bağlı endokrinoloq Lalə Alcan danışıb. Çalışmalıdır şirin karbohidrat, ümumiyyətlə bu şirin olan hər şeydən uzaq dursun. Ən çox şirin istifadə edə bilər, çörək istifadə edəsin. Əgər diabet yoxsa, çörək istifadə edə bilər. Amma, məsələn, səhər-səhər durub imsakda şirniyyat istifadə edən insanlara fikir verin, onlar hamısı deyəcəklər və mənim sözümü də təsdiqləyərlər. İradələri təbii ki, çox güclü, çünki dini inancları var onların. Onlar yeməmək üçün dirənirlər, lakin çox çətin olur onlara o iftarı gözləmək. Niyə? Çünki şirniyyatı çox qəbul etdi. İnsulin çıxdı pikə, 12 saat onu acdıracaq, 12-13 saat onu acdıracaq, o ac qalacaq. Üstəlik susuz qalacaq. Bundan əlavə, 12 saat aclıq düşünən bir insan iftarda o qədər çox yiyəcək ki, yeməməsi qədər. Baxın, heç karbohidrat istifadə etmədən səhər-səhər 2 yumurta istifadə etsinlər, pomidor, xiyar, pendir, kərəyağı, bunları istifadə etsinlər. Hətta səhər-səhər ət belə istifadə eləyə bilərlər. İmsakda ət belə istifadə eləyə bilər. Amma karbohidratlardan uzaq olarlarsa, onlar üçün oruc daha asan olacaq və iftarda yiyəcəkləri yemək az olacaq. Heç vaxt unutmamalıyıq ki, sağlam bədən və sağlam ruh üçün hər şeyin, xüsusilə də qidanın normada, həddində olmağı çox vacibdir, deyə Lalə Alcan fikrini tamamlayıb. Əgər qripsinizsə, burnunuz axırsa, öskürəyiniz varsa, qonaqlıqlardan biraz kənarda qalın. Çalışın ictimai yerlərə getməyin, çünki bayram günü qohum-əqrabanı da xəstələndirməyin. Səhiyyə Nazirliyinin məhz bununla bağlı çağırışı var, əhaliyə müraciət edib. Gəlin görək səhiyyəmizin rəsmiləri, sağlamlığımıza cavabdeh olanlar başqa nəyi məsləhət görürlər.
Səhiyyə Nazirliyi Novruz bayramında qeyri iş günləri ilə bağlı əhaliyə müraciət edib. Yaz mövsümü ilə əlaqədar insanların immun sistemində müəyyən təbii dəyişikliklər baş verir. Belə infeksiyaların yayılması insanların yoluxmasına və xəstələnmə hallarına səbəb olur. İlk növbədə hava damcı yolu ilə yayılan qrip və digər respirator virus infeksiyalarının yoluxma hallarına daha çox rast gəlinir. Hərarəti yüksək olan yuxarı tənəffüs yollarının zədələnməsi əlamətləri, yəni asqıraq, öskürək, burun axma və ya burun tutulması, boğaz ağrısı müşahidə edilənlər təmasda olduğu digər şəxsləri yoluxdurmamaq üçün gigiyenik vasitələrdən istifadə etməlidirlər. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi qarşıdan gələn Novruz bayramı ilə əlaqədar qeyri iş və istirahət günlərində əhalinin sağlamlığının qorunması, yoluxma hallarının qarşısının alınması məqsədi ilə insanların sıx toplaşdığı məkanlarda tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə, ümumi gigiyena tələbləri, habelə digər profilaktik qaydalara riayət olunması da tövsiyə edir. Eyni zamanda ilin bu mövsümündə orqanizmin immun sisteminin gücləndirilməsi məqsədi ilə gündəlik qidalanma rejiminə vitamin və minerallarla zəngin məhsulların daxil edilməsi vacibdir. Unutmayaq ki, sağlamlığımız öz əlimizdədir. Hər bir vətəndaş sağlamlığına xüsusi həssaslıq və məsuliyyətlə yanaşmalı, özünü və ətrafdakıları infeksiyalara yoluxmadan qorumalıdır. Əgər bayram vaxtı sevinə bilmirsinizsə, yorğunluq, apatiya varsa, özünüzü heç bir iş görməyə məcbur eləyə bilmirsinizsə, bu demək deyil ki, davamlı olacaq. Məsələ burasındadır ki, insanlarda 2 həftədən çox çəkən və adətən martın əvvəlindən ortalarına qədər davam eləyən yaz sindromu deyilən bir nəsnə var imiş. Həkimlər və mütəxəssislər qeyd edirlər ki, yaz sindromu martın sonlarına doğru tamamilə çıxıb gedir və bundan sonra insan öz əvvəlki əhval ruhiyyəsinə, enerjisinə qayıdır. Sadəcə bir az səbirli olaq, bayramlarda əhvalımızı xoş tutaq və ondan sonra növbəti ayı daha enerjili və daha böyük sevinclə qarşılayaq. Yaz horğunluğu insanların sosial və iş həyatına mənfi təsir edir. Türk Daxili Xəstəliklər mütəxəssisi Dr. Sərdal Baysal, halsızlıq və yorğunluq hallarının 2 həftədən uzun sürəndə həkimə müraciət etməyin vacib olduğunu bildirib. Mütəxəssis deyib ki, qış aylarında maddələr mübadiləsinin yavaşlaması nəticəsində yaranan yaz yorğunluğu orta hesabla 2-3 həftə davam edən halsızlıq, yorğunluq və istəksizlik kimi özünü göstərir. Dr. Sərdal Baysal yaz yorğunluğunun əlamətlərindən bəhs edərkən bildirib ki, geniş yayılmış oynaq ağrıları, mədə bağırsaq sistemindəki dəyişikliklər, iştahsızlıq, nevropsixiatrik hal, yuxu pozğunluğu, şəkərli diabet və başqa xəstəliklərdə artım olur. Ekspert Dr. Sərdal Baysal açıq havada gəzmək, gündəlik duş qəbul etmək, bol maye içmək, vitamin və minerallarla zəngin içki və qidal qəbul etmək, hobilərlə məşğul olmaq, musiqi dinləmək, idman etmək, siqaret istehlakını azaltmaq, spirt və kafein tərkibli qidaların qəbulunun azaltmağı yaz yorğunluğunun qarşısını ala biləcəyini deyib. Yorğunluq həm də insanlarda diqqətsizliyə və yuxusuzluğa da səbəb olur. Ağır yeməklər yerinə tərəvəz və zeytun yağlı qidalara üstünlük verin. Bol salat yiyin, deyə həkim fikrini tamamlayıb. Bəziləri milli mentalitetlə, bəziləri insanların əvvəlki sağalma üsulları ilə mübarizə aparır. Amma mən həmişə deyirəm ki, ənənələrdən süzülüb gələn nə varsa, illərin tarixi yaddaşı, illərin təcrübəsi həmişə insanlar üçün çox daha faydalıdır. Məsələn, Novruzda nəyə görə qoz fındıq yeyirik? Bunun nə kimi bir hikməti var? Niyə masamızda məhz 7S hərfi ilə başlayan müxtəlif təamlar olmalıdır və hər biri də quru meyvələrdir? Mütləq ki, bunların hamısının arxasında böyük bir təcrübə və həqiqət dayanır. Sadəcə biz onlara hələ yetməmişik. Amma istənilən halda masanızda nə qədər yemək olmağından asılı olmayaraq, hər yeməyi qədərində yemək insanın sağlamlığı üçün faydalıdır. İldən ilə ötürülən ənənələr insanların canlı, tarixi yaddaşıdır. Ona görə də Novruzda masalarımızı bəzəyən təamlar məhz yazda insan sağlamlığına xeyir olanlardırlar. Qoz, fındıq, badam kimi çərəzlər antioksidantlar və digər faydalı qidalarla zəngindir. Lakin bu qidalar həddindən artıq istehlak edilərsə sağlamlığa mənfi təsir göstərə bilər. Mütəxəssislərin fikrincə sağlamlıq və rifah üçün gündə ən az bir ovuc çərəz yemək lazımdır. Həddindən artıq qoz fındıq ləpəsi yemək həzm problemlərinə səbəb ola bilər. Çünki bu kimi çərəzlərin tərkibindəki lif qəbizlik, şişkinlik, qaz, qarın ağrısı, qusma və ya ishala səbəb ola bilər. Həddindən artıq çərəz istehlakı ürək bulanma, nəfəs almaqda çətinlik, ağızda, boğazda və ya gözlərdə qaşınma, baş ağrısına səbəb ola bilər. Ona görə də bayram süfrələrində olan bütün təamlardan qədərində yemək lazımdır ki, sağlam olasınız. Novruz bayramınız mübarək.
Bayramı gözəl qeyd edəndən sonra, ailə ilə birlikdə xoş gün keçirəndən sonra təbii ki, hamımız yatıb növbəti günü oyanırıq. Amma heç birimizin eləmədiyi bir iş var ki, alimlər müəyyən ediblər ki, gecələr bunu eləməsəniz çox ciddi problemlərlə özləşəcəksiniz və bu həm qadınlara, həm də kişilərə aiddir. Gecələr evdə modemi söndürmək lazımdır. Əminəm ki, bir çoxlarınız bunu etmirsiniz. Modem yanılı qalanda bədənimizdə hansı fəsadlar, ağrılar və müxtəlif xəstəliklər yaranır bilmək istəyirsinizsə, növbəti xəbərimizə baxın. Gecələr yatanda modemi söndürmürsünüzsə, həyatınız təhlükədədir. Artıq internet həyatımızın böyük bir qismini işğal edib. Modemlər sayəsində evdə eyni vaxtda məlumat paylaşa, bir çox informasiyadan xəbərdar ola bilərik. Ancaq gecə modem elektromaqnit dalğaları yayır. Nəticədə şua, beyin və sinir sağlamlığına ziyan vurur. 2024-cü ildə aparılan araşdırmaya əsasən, bu siqnallar böyrə inkişafına, hüceyrə formalaşmasına mane olur. Alimlərin apardığı araşdırma 2009-cu ildə təsdiqini tapıb. Tədqiqatçılar MRT texnologiyası ilə 4G şualanmasına məruz qalan insanları müayinə edib, iştirakçıların beyninin bəzi nahiyələrində fəaliyyətin azaldığı müşahidə edilib. Wi-Fi dalğalarının DNT hüceyrələrinə, həmçinin sperma keyfiyyətinə zərər verdiyi də ortaya çıxıb. 45 gün ərzində gündə 2 saat simsiz şəbəkə dalğalarına məruz qalan sıçanların yumurta istehsalında anormal azalma olduğu aşkarlanıb. Ona görə də heç olmasa gecə saatlarında yatarkən interneti, yəni Wi-Fi-yi söndürmək çox vacibdir, deyə mütəxəssislər bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, baş sponsorumuz Baku City Hospital idi. Özünüzü və doğmalarınızı bayramda lap çox qoruyun. Çünki hər şeydən az yesəz, daha sağlam olarsınız. Bayramdan sonra da fəsadlarını görməzsiniz. Mən isə bu gözəl baharda hər birinizə elə sizin özünüz üçün xeyirli olan arzuların çin olmağını diləyirəm. Sağ olun, salamat qalın.